Özünəməşğulluq proqramının iştirakçıları öz fəaliyyətlərini işğaldan azad olunan dədəbaba torpaqlarında davam etdirəcəklər. Füzuli, Cəbrayıl, Qubadlı, Zəngilan və Xocavənd rayonlarından olan 30 ilə yaxın davam edən yurd-yuva həsrətinə son qoyulmuş bu vətəndaşlar özünəməşğulluq proqramı əsasında onlar üçün kiçik ailə bizneslərinin yaradılmasından da razılıq edirlər. Doğma torpaqlarına öz ailə biznesləri ilə qayıdacaqlarını, orada öz təsərrüfatlarını daha da inkişaf etdirəcəklərini bildirirlər. Ömrümün 17-18 ilini Cəbrayılın Hazlı kəndində yaşamışam. Demək olar ki, mən məktəbi orada bitirmişəm. Və elə məktəbi qurtardığım ildən sonra məcburi köçkün olmuşuq. Bizim fikrimiz də var, bu dövlətin bizə bu qurduğu, verdiyi, bizə dayaq olduğu bu kiçik biznesimizi biz orada davam etdirəcəyik. Yəni bizim bu planımızdır. İnşallah haçan ki orada yaşayışa başlandı, bizi ora köçürdülər. Biz buradakı olan bütün biznesimizi yenidən orada quracağıq. Biz orada bu işi davam etdirəcəyik. Füzuli rayonunda 7 il yaşamışıq. 7 ildən sonra 1993-cü ildə məcburi köçkün kimi Sumqayıt şəhərində məskunlaşdıq. Və öz torpağımıza, öz yerimizə, öz yurdumuza qayıdaq. Yəni orada düzdür, mən özüm ali təhsilliyəm. Yəni öz təhsilimlə bərabər yəni bu işlə də məşğul olaq, kiçik təsərrüfatla da məşğul ola bilərik. Dövlət Məşğulluq Agentliyinin mətbuat katibi Əsmər Nəcməddin qızı bildirir ki, agentlik tərəfindən əsasən həssas əhali qruplarından olan şəxslərin özünə məşğulluq proqramına cəlb olunması işləri davam etdirilir. Ki, bu proqramın icrası zamanı əlilliyi olan şəxslər, şəhid ailəsi üzvləri, ünvanlı sosial yardım alanlar və digər həssas qrupdan olan vətəndaşlarla yanaşı məcburi köçkünlərə də üstünlük verilir. Onların bu proqramdan faydalanmalı, özünü məşğulluq proqramı sayəsində kiçik ailə təsərrüfatlarının yaradılmasına yardım göstərilir. Cari il ərzində 1305-dən çox məcburi köçkün özünü məşğulluq proqramına cəlb olunub. Onlar bu proqram çərçivəsində qiymətləndirilmələri aparılıb və bir qismi artıq təqdim elədikləri biznes planlara uyğun mal və materiallarla təmin olunaraq öz bizneslərini yaradıblar. Əsmər Nəcməddin qızı onu da qeyd edib ki, cari ilin sonuna qədər işsiz və işi axtaran 12 min şəxsin özünəməşğulluq proqramına cəlb olunması planlaşdırılır.